Yenidən bağda bağ havası. Bu dəfə mətbəxtdən istədim başlayayım. Çünki əslində baxmayaraq ki, belə deyək, Novruza yaza sayılı günlər qalıb. Amma hələ ki hava soyuqdur. Bugün bağımızda soyuqdur. Amma əsas odur ki, çöldə soyuq olsa da içəridə isti olacaq. Çünki bu günləri biz muğam axşamı eləyəcəyik. Çox dəyərli qonaqlarımız var, sənətkar qonaqlarımız var. Onlarla bərabər gözəl bir bağ havası tamaşaçılara təqdim edəcəyik. Gedim qonaqlarımızı, sənətkar qonaqlarımızı qarşılayım, bir onlarla salamlaşım. Çünki mən həmin qonaqların evində dəfələrlə qonaq olmuşam. Bugün qismət oldu ki, onlar bizim bağda qonaqdılar. Elə isə onlara layiq gedim onları qarşılayım. Mətbəx elə istəyirdi ki, qonaq gəlib qarşılamaq lazımdır. Özü də elə qonaqdır. Görüm, nə gətirib bizə təzəlikcə nənə olub. Salam nənə. Salam, salam. Nə tərsən, bala? Salam, təbrik eləyirəm Nazilə xanım sizi. Sağ ol, necəsən? Necəsiz? Ön öpümdə sizi. Deyirəm ki, mən necə əli yüngül qızam. Pa. Valla, kimin toyuna gedirəm, kimin xeyir işinə gedirəm. Heç bir il çəkmir ki, nənə olurlar, evlad sahib olurlar. Sənə görə mənim üzümün danlaqları hələ getməyib. Hələ sən danışırsan. Gedə olub, biz yaxşı idi, xoş gəlmişsiniz. Zorla, qatıq döyürəm işləkdə. Mən dedim, bəlkə şirniyyat, şirniyyat konfet gətirərsiniz, şokolad gətirərsiniz. Uşaq təzə dünyaya gəlib. Oğlandı da, hə? Deyirəm, həqiqədir, qəlib adam sənə. Niyə? Niyə qəlibə? Bəlkə bir göz aydınlığı verirdim. Dedim də təbrik eləyirəm, deyirəm ki... İndi demsən də, indi demsən də. İndi təbrik gözləyirdim ki, bizə gələsiniz. Az nəvə bir həftə dolub, sən niyə 10 gün dolub? Oğlandı, hə? Hə, sən niyə mən bir dənə zəng vurmadın? Amma istəyədir qızılsın, hə? Hə, şükür verdiyinlə, mən nə deyim, amma qızım olsa yaxşı olardı. İnşallah, növbət dəfə nənə olanda qız evladı. Yaxşı, necəsiz doğab şirəcəksin? Nə güzəl bağınız var. Hə, xoş gəlmişsiniz bizim bu yeni bağımıza. Maşallah, o birisindən bu birisi bağ yekədir. Hə, böyüdür. Yəqin yaxşıdır, imkanlarınızı düzəldirsiniz, bağı böyüdürsünüz, hə? Bizim bəxtimiz yoxdur, bizə gələn qonaqlar əli boş gəlirlər. Heç olmasa yaxşı ki, bu qatığı gətirmişsiniz. Gəlin, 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 nə deyirəm? Ayaz, maşallah, adınla yaşasın. Nə hədiyə verdiniz? O qızıllardan hədiyə verdiniz yoxsa? Qızıl verdim təbii olaraq. Şey, başına pul taxdım, qızıl pul. Nə qəşək nənə deyir. Nazir xan, gəlinlə qalmırsınız biləm ki, ayrı yaşayırsınız, hə? Hə, canım, hə. Nə yaxşı siz illərlə qaynananızla eyni evdə, eyni damda yaşadınız. İndi gəlinə ayırmışsınız. Bilirsən, o elə bir qayda qanun yazılmayıb, mən necə yaşamışam, gəlin də o cür yaşamalıdır. Elə bir şey yoxdur. Onun... O mənim düşüncəm, o mənim qaynanamın düşüncəsi. Hələ də bir cür... Yəni, sizin qaynananız demişdi ki, bir yerdə yaşayaq. Ayrı şansım vardı. Təzə gəlin gəlirsən, bir iki otaqlı xruşovka evdəsən. Orada qaynatan qaynana, ərham bir yerdədir. Sənə ayrı ev veriblərsən, yaşamamsan. Elə şey olur. Sonra da öyrəşirsən, insan insana öyrəşir. Baxırsan ki, yaxşı adamdır, yaşamaq olar, davam edirsən də. Vallah, nə deyim, gedim qonağımı qarşılayım, siz davam edin, sonra gələcəm, maraqlı söhbətlərə. Sən indi özümü güya burada indi elə aparırsan, gördən sənsən də huri mələk. Hələ deyən, sən mənim bilmə düşəsən. Get, gör kimdir gələn. Nisbət, mən quzu kəsəməyəcəm bu günləri, amma sən ifa et, mən də sənə qəşək bir çay. Hazırlayayım, gəl mətbəxə. Yaxşı, gəlirəm. Ooh.
Gözü kör qalsın. Hələ bir mağlaq eləyir ki, gəlinlə niyə qalmasan? Mən gecə saat 4-də durub şeir yazıram. Gəlinin başına hava gəlsin, atası önünə qaçsın. Dəliyəm mən gəlinlə bir yerdə yaşayayım. Bacı, qəşək qiymətimi qırırsan, elə fikrim qulağım burdadır. Sağ qırmalım, ay bacı, sağ qırmalım. Səndən yoxdur, ay bacı. Sən nə yaxşı qızsan, ha? Bax, pis qızam mən. Bayaq da qeyd elədim. Gəldim, toyunuzda iştirak elədim. Xınada iştirak elədim. Yadınızda necə külək var idi xınada? Dəhşət. Xoş gəlmişsən. Xoş gəlmişsən. Noxudunuz yoxdur. Bu günləri... Sevdiyim, ən sevdiyim. Aha, bu günləri, bu günləri. Mən sizə özümü çox balaca boy hiss edirəm. İki xanım, mən sən demin, mən boyum o qədər də uca deyilmiş. Əlazir xanım, bir şeir deyin də, mətbəxtə şeir demək olmaz ki. Niyə olmur, olar. Yuxuda aldığın nəfəsin sayı, mənim gözlərimin yuxusuz payı. Bir ömür uyusan demərəm ayıl, şirin yuxularda sevmişəm səni. Canımın içində gizli yerim var, məndə əmanətin, bəlkə sirrim var. Boynundan yayılan bir ətirim var, dəli qoxularda sevmişəm səni. Bir otaq ayırıb gecədən bizi, yerisəm yoluna düşərmi izim? Gündüzlər harayılım, gecə səssizim, sanki nağıllarda sevmişəm səni. Utanmaq həyadır, danışmaq əzab, səssizcə odlanıb alışmaq əzab. Gecikmiş kərvana qovuşmaq əzab,
soyuq ruzigarda sevmişəm səni. Çəkilər bağçadan bülbülün səsi, payızdan yığılar qış azuqəsi. Oyansa torpağın barı bəhrəsi, bil ki, toxumlarda sevmişəm səni. Bil ki, toxumlarda sevmişəm səni. Nazilə Səfərli sevgi dolu bir xanım. Bəh-bəh, doğamız da bu sevgi ilə hazırlanan doğanın dadı da bir başqa olacaq. Əslində, belə deyərdim də, nisbət kənardan baxanda, belə sakit, hər hal təmkinli, başqa cür görsənirsə, nisbət, evdə də beləsən yoxsa? Hə, evdə deyiləm. Elə olurdu ki, anam deyirdi ki, uşaqlığından danışır ki, səni qoyurduq evdə. Yəni, gedir dişimizin dalıyacan, gəlib gördük ki, harada qoymuşduq, orada da durmuşsun. Yəni, nə ağlamırdım, nə eləmirdim. Yomur ağlamır. Maşallah. Nisbət, ən çox kimləri dinləyirsən, kimlərin repertuarlarını izləyirsən, var elə bir insanlar? Xanəndə elədir ki, bütün sənətkarlara qulaq asmalıdır, onlar nəsə götürüb bəhrələnməlidir. Yəni, mən uşaqlığımdan bəri ustadım Ağaxan Abdullayevə qulaq asmışam, ondan nəsə öyrənməyə çalışmışam. Amma keçən verilişdə də sizin verilişinizdə bunu qeyd etmişdim. Yəni, ən çox sevdiyim, qulaq asdığım hər zaman repertuarlarını öz ifamda da ifa eləmişəm Rübabə Muradova, sənətkarımız. Bəli. Arada deyirlər hətta ki, yəni efirdən qulaq asanlar yazırlar mənə ki, səsiniz Rübabə xanımın səsinə oxşuyur. Nə gözəl ki, Oxşadılar. Bəlkə elə Rübabə xanımın infalarından birini elə mətbəxtdə səsləndirəsən. Çünki mən birazdan gedəcəm, qonaqlarımız gələcək qarşılamağa. Oxuyum, elə ən çox sevdiyim mahnısı, onu da bilmirəm mahnısını ifa edəcəm. Ayrı düşdü, aylar ötdü, il oldu. Eşqim sənsiz bir çağlaya sel oldu. Ayrı düşdü, aylar ötdü, il oldu. Eşqim sənsiz bir çağlaya sel oldu. Bağça saldım, qönçə açdı, gül oldu. Unuda bilmirəm Nə üçün səni bəs unuda bilmirəm Nə üçün səni bəs unuda bilmirəm Unuda bilmirəm Ey, unuda bilmirəm Çox sağ olun. Var olun. Siz söhbətinizi davam edin. Mən gedim qonaqlarımızı qarşılayım. Xahiş edirəm. Qəşək bir çay süfrəsi hazırlayacağam. Sonra sizi gözləyirəm qonaqlarla bir yerdə. Nazilə xanım, xahiş edirəm. Məndən qeybət eləməyin. Qonaqları qarşılayıram. Sizi gözləyirəm qonaq otağında. Gedim qonaqları qarşılayım. Mən də elə giyinmişəm ki, nəyəyim? Deyirlər, yaz gəlir, amma hələ gəlməyib. Xoş gəlmişsiniz. Necəsiniz? Xoş gəlmişsiniz, Sakin Məlim. Sağ olun, sağ olun. Necəsiniz? Həmişə mən gəlim qonaq sizə. Necəsiniz? Sağ olun, siz nəyiniz? Yaxşısınızmı? Şükür Allah. Xoş gəlmişsiniz. Sağ olun. Elə bayaq salamlaşanda deyirəm ki, mən bura dəvət etdiyim hər bir sənətkarın evində qonaq olmuşam. Gərək elə qarşılayım ki, onlar ki, məni necə qarşılamışlar. Bizim bağımızdan tanış olun. Görün, bizim bağ necədir. Gözəldir, gözəl bağ. Gəlin, gəlin. Sizi kimi sənətkarlar olan yerdə necə gözəl olmaya bilər. Thank you.
Severem lebler vi, ta nefesim var menim. Severem lebler vi, ta nefesim var menim. Tutiyem, tutiyem şekereye ey gül, hevesim var menim. Geldi kavlimi töküp aman. Geldi kavlimi töküp yar tutarsın gamlayan. Şükrülillah ki könül dadı resim var benim. Ay dadı bidadı. Nefesim var benim. Mürgü bağlı melekutem. Mürgü bağlı melekutem. Kafesi çarkayasın. Bu acab tengi olan gör kafesim var benim. Sesim var benim.
yaram anam aman ey. Yaram aman aman ey yandan adam. Yar yaram aman aman. Ah yar ha. Teşekkürler, çok sağ olun Agil Məlim. Girişdə dedim ki, biz bugünləri gözəl bir muğam, gözəl bir musiqi ziyafəti verəcəyik tamaşaçılar üçün. Bilirəm ki, Agil Məlimi sevərlər çoxdur, ifalarını sevənlər çoxdur, eləcə də Hüseynin nisbətin. Və dəyərli tamaşaçılar, bugünləri bizim qonaqlarımız çox dəyərli sənətkarlarımızdır. Əməkdar, incəsənət xadimi Agil Məlikov, xalq artistimiz Firuz Əliyev, əməkdar artist İsmail Həmidov, Hüseyin Məlikov, Nisbət Sədrayeva və bizim gözəl şairə xanımız Nazilə xanım bugün bizlərlə bərabərdir. Bu o deməkdir ki, sözlü, musiqili, gözəl bir bağ havası tamaşaçılara təqdim edəcək. İnşallah. Xoş gəlmişsiniz. Bizim bağa xoş gəlmişsiniz, belə deyərdim. Sağ olun. Allah razı olsun, əlbəttə. Tür verilişlər bizim xalqımız sevir muğamı. Bizim xalqımız sevir Azərbaycan ədəbiyyatını, klasik ədəbiyyatı. Qəzəli, şeiri sevir və mən elə bilirəm ki, bu cür gözəl sənətkarların iştirak elədiyi bir verilişə baxanda tamaşaçılarını çox məmnun olacaqlar inşallah. Bəli, hər dən düşünürəm ki, Agil müəllim doğrudan sizlə həm söhbət olanda, biz dəfələrlə bir yerdə verilişdə iştirak eləmişik. Deyirəm, görəsiniz, bu qədər qəzəlləri, bu qədər sözləri necə yadda saxlamaq olar, necə yaddaşda? Özünə qəzəllər deyirəm də. Yəni, o qədər Agil müəllim dediyi qəzəllər çox fərqlidir, dediyi şeirlər çox fərqlidir. Yəni, onları necə yaddaşınızda saxlaya bilmişsiniz? Yəqin bu özü də bir istedaddır. Yəni, bu bir vergidir Allah tərəfindən sizə. Mənim üçün o qədər adi bir şeydir ki, mən elə bilirəm ki, hələ heç nə eləməmişəm. Hələ heç nə öyrənməmişəm. And olsun Allah. Çünki o axşamlar açıram, kitabı dəftərə tökürəm. Elə şeylər rast gəlir mənə ki. Deyirəm, yaşım gəldi, keçdi. Mən heç bunları görmədim. Yəni, bu bizim ədəbiyyatımız o qədər zəngindir. İnanın, o qədər zəngindir. Azərbaycan şeiri bütün dünyaya bəsələr. Azərbaycan şeiri bütün dünyaya bəsələr. Xanəndə yerə gecə gündüz o kitablar onun üstünüzdür. Gəlir də, Hüseyin görür də. Gece daha bir iki gel, şahlar bir yedi yerle gede hediye edip gel gör ben gazel okuyorum, şiir okuyorum, yazıyorum. Oturup teessümle bakırlar beni. Hayat sen bu kadar yazı yazırsan okuyuz. Ben özüm de gazel yazıyorum. Ona göre tercihle sonuçtum ki. Öz gazellerimi, öz gazellerimi desem gör ne olur. Firuz Bey, siz daha çok... Bu dünya barigahından gedir ferzaneler bir bir. Bu dünya barigahından gedir ferzaneler bir bir. Qalır na fəhmi na kəslər, gedir mərdanələr bilmir. Cəhan meyl eləyir cəhlə, pozulmuş həqqi mizanı, itib mütləq həqiqətlər, qalıb əfsanələr bilmir. Niyara məhcəmalından kənar et zülfü pürçinin, dağılsın mubəmu, tapsın küdurət şanələr bilmir. Bu nəqşi aləmə, bu dünya həyatına. Bu nəqşi aləmə seyran gələr, seyran gedər insan. İnsan bu dünyada seyrisi kimi gəlir, gedir. Heç nə aparmır bu dünyada. Ona görə deyir ki, şair. Bu nəqşi aləmə seyran gələr, seyran gedər insan. Aparmaz heç nə dünyadan, qalar kaşanələr bir-bir. Düşüb leyli sorağında, qalıb eşq içirə sərgərdan, nə aqillər edər çarər, nə də divanələr bir-bir. Axıb qəm selləri könlüm diyarın tarımar etsə, nə Fərhad gördü şiirindən vəfa, nə Vami qəzradən, məgər rəhm eyləməz aşıqlərə cananələr bir-bir. Bu aqillər diyarında bir aqil də gəlib fəcdə, qəzəl dəryasına girsə, tapar dürdanələr bir-bir. Sağ ol. Axır başa vurdum mən. Çox sağ ol. Sağ ol. Artıq illərdir dostluq edirsiniz Firuz müəllimlə. İllər deyəndə ki, bəlkə 50 il. Rahat 50 il var. Bəs İsmail müəllim?
Mal dərlərlə. Sən Aqil müəllimlə yəqin öyrəndiklərin çoxdur. Yəni sən də mütaliə edirsən, yoxsa elə Aqil müəllimi dinləyərəkdən? Onun qədər mütaliə eləmirəm, yalan deyirəm. Deyim birdən ki, onda olan kaş həvəs məndə olaydı, onda olan eşq məndə olaydı. Amma çox xoşbəxtəm ki, çox şey öyrənmişəm ondan. Ya o özü də bilir, bir vaxtlar olub, mənim bir xəstə vaxtlarım var idi ki, yəni yemək, içmək yadıma düşmürdü. Səhər açılırdı, axşama qədər biz oxumaq, qəzəliyyat, şeir. İndi deyir mənə ki, artıq sən onları istifadə edirsən, amma üzərinə hələ əlavə eləmirsən indi. Yəni, Həci həqiqətən ustad sənətkardır. Biz ondan hələ çox şey öyrənməliyik. Hamınızdan üzr istəyirəm. Bu bağda tamaşaçı və dinləyici olmaq mənim üçün çox-çox-çox böyük rütbədir. Bəli, amma... Bax, bu gecədə. Ona görə də sən heç məni gözdən salma bugün. Mən dinləyici olum. Yox, hər kəsində bir dinləyicisi, bir sevənləri var Nazilə xanım. Biz Aqil müəllimin qəzəllərini eşidəcəyik. Amma istəyirəm elə bir şeirlə başlayasınız. Nisbətin infasından da davam edək. Valla, mən çox yaxşı dinləyiciyəm. Bugün də mən dinləyici görürüm. Bugün dinləyici mənəm. Yəni, hesab edin. Siz bizim qonaqlarınızın. Mən elə bilim bir qonağam, da bunu döyüb girmişəm. Sakitcə qulaq asın. Nazilə xanım, sizin bir şey... Özümü çox yaxşı aparacam, söz verin. Aqil, mən icazə verirsiniz. Sakit də duracaq. Nazilə xanım, mən xahiş edirəm, xahiş edirəm. Nisbət də bayaq şey dedim ki, ilk dəfədir bizim bağda qonaqdır. Nisbət səni də xoş gördük. Nisbətin də, necə deyim, dinləyiciləri var, tamaşaçısı var, hansı ki infalarını sevirlər. Nisbəti deyir, efirdə görəndə hər zaman eşitmək istəyirlər onu. Təşəkkür edirəm Aytəkin xanım, mən də salamlayıram qonaqlarımızı, dəyərli sənətkarlarımızı salamlayıram. Nə yaxşı ki, bugün bu gözəl sənətkarlarla bir yerdə mən də qonağım. Johnny!
incelip bir bakşiş değerin sana vermiş zaman. Tüm kabutlar çok çalıştım ama hiç incelmedi. Sen benim doğmam değilsin. Çoktan tanıdığım da seni niye düşünürüm? Yerleşmişsen ağlımda. Uşak değilsen koruyam. Subay değilsen yarıyam. Ben ki hamudan ayrıyam. Seni niye düşünürüm? Kimimsen ki? Neyimsen ki? Sende kalıp neyim sanki? Dostum sanki? Tayım sanki? Seni niye düşünürüm? Əliyib süzür ürəyi, əlində əzir ürəyi, düşünmək, düşünmək üzür ürəyi, özümü düşünmürəmsə, səni niyə düşünürəm, səni niyə düşünürəm? Ben senden özdöndürmene
sana üst tutup deyirəm yenə. Mən sana üst tutup deyirəm yenə. Niyə ürkək ürkək baxırsan belə? Niyə ürkək ürkək baxırsan mənə? Niyə gülümsəyib baxdın ay çiçək? Ah ürəyimi yaxdın ay çiçək. Niyə gülümsəyib baxdın ay çiçək? Ah, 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 çox sağ ol, Nisbət. Təşəkkür edirəm gözəl ifa üçün. Bu günləri doğrudan da gözəl ifalar eşidirik. Mənim üçün oxumaq çətindir. Bu gün sənətkarlarımızın qarşısında nə qüsurlarımız oldusa? Bugün görməzdən gəlirlər. Bəli, bu son vaxtlar belə deyərdik, fevralın 6-sında Türkiyədə baş verən zəlzələ ilə bağlı da istəyirdim bir danışaq. Doğrudan da bu dünya üçün bir belə deyərdik, birlik oldu, bir həmrəlik oldu. İnsanlar daha çox həmrəy oldular. Doğrudan biz olanları gördük, çox təəssüflənirik, çox böyük bir necə deyim, stres keçirdik, çox pis olduq. Azərbaycan üçün də doğrudan belə deyərdik, bu günlər biraz çətin günlərdir. Bəli, düz buyurursunuz. Sonra mənim neçə gündür, inanın Allaha ki, bu internet televiziyalarına baxıram, ağla gəlməz dərəcədə bir faciəvi bir hadisədir. Çox olduqca, olduqca. Şair sözüdür və bəzilər deyir, şəhri yarındır. Amma Azərbaycan ədəbiyyatının 20 zililliyində bu Umud Əli adında bir şairin adına gedib. Uzun şeirdir. Deyir onu ki, bu dünya fanidir, fani. Bu dünyada qalan hani, Davud oğlu Süleymanı yıxıb təxtən salan dünya bir belə şeir var. Səni fərzanələr atdı, dəli divanələr tutdu, kimi aldı, kimi satdı. Satan dünya, alan dünya, yalan dünya, yalan dünya. Allah səbir versin, bütün Türk dünyasına mən səbir diləyirəm. Bəli, qeyd edək ki, zərər çəkənlər üçün yardım aksiyası bu ayın sonuna qədər davam edəcəkdir, davam edir. Yəni, doğrudan da bir bayaq da qeyd etdik, hər kəs həmrəy oldu, hər kəs çalışdı ki, belə deyək, nə gücü çatır yardımlarını əsirgəməsinlər. Gel gel ahu bana nasiye.
Çıxmadı dərdimdən ağladım. Bir cümlə tapmadım ki ola eşkidən gözəl. Tarixi hər səhifəni açdım, varaqladım. Dünyanın eyşi nuşinə aluda olmadım. Gülgün şərabı attım əlimdən, ayaqladım. Divanələr tək olmadı həmraz olan mənə. Qəm güşəsində nalə səkib diz quzaqladım. Bir lalə üzlü fitnə baxışlı şəkər ləbin məcnunu yoldum eşqi ilə sinə dağladım. Gördüm gilayə eyləyəcək sevgilim mənə. Fürsətdən istifadə edib mən qabaqladım. Vahid o kimsələr ki gülüstan-ı şeyridən gül dərdi getdi. Xarxəsin mən alaqladım. Gül dərdi getdi, xarxəsin mən alaqladım. Fəda ola bilər və qünsə gül kimi güldür. Fəda ola bilər və qünsə gül kimi güldür. Bu bəzmi yeşimin bir tür fəlalə zal elədir. Nə hicri, nə tərgi, visalı yar elədim. Nə tabi hicri, nə tərgi, visalı yar elədim. Nə yarıdan keçə bildim, nə ixtiyarı. Kəməndi ah ilə səhrabı kuhu çox gəzdim. Nə bir qızalı yetişdim, nə bir şikarı. Nə bəzmi vəslidə kamidilimcə kam aldım.
ne bir doyunca feragatta ahzarım. Şahar-ı fəslidə bir fəsli vəsl üçün tutdum. Nə fəsli vəslə yetişdim, nə bir bahar elədim. Dinəndə yandı dilin, dinməyəndə dil yandı. Nə eşki gizlədə bildim, nə aşikar elədim. Nə dövrü çərx mizacımla sazikar oldu, nə mən mizacımı çərx ilə sazikar elədim. O zülfi ki, mənə hər tar mar idi, razi, onun evin necə gör ahla tarumar elədim, onun evin necə gör ahla tarumar elədim. Kənardan baxıram, gəl məni kənar ver. Məni bu xəlqdən aləmdə sən kənar elədim. Rədif qafiyə bülün, səncə bəhri bilməz idim. Finun şeyrə, bu sərrafı sən şuar elədim. Bir dayan dur, bir dayan dur, ay kara gözlüyüm. Bir dayan dur, bir dayan dur, ay kara gözlüyüm. Bir kayıtma, bir kayıtma, aşırı sözlüyüm. Bir kayıtma, bir kayıtma, aşırı sözlüyüm. Seni gören daya könlüm şad oluyor. Seni gören daya güzel könlüm şad oluyor. Görmezsem seni ya güzel kalbim dar oluyor. Görmezsem seni ya güzel kalbim dar oluyor. Kara kaşlan kara gözden şirin sözde. Çox sağ ol, Hüseyin, var ol, nə gözəl. Deyirəm ki, onsuz da bu sizin bu sənət, bu ifalar bir məsuliyyətdir. Aqil müəllimin oğlu olmaq da iki qat məsuliyyətdir. Hə? O sözləri, qəzəlləri elə söyləmək lazımdır, elə demək lazımdır ki. Mən dəqiqli. Həm özümü xoşbəxt hiss eləyirəm, həm də işim çətindir. Bəli. Çünki cəmaat bayırda bazarda, yəni sənətkarlardan gedir, oxuyanlardan gedir. Bayırda bazarda bir dəfə imtihan verəndə, mən hər evdə də imtihan verirəm, bayırda da imtihan verirəm. Nə gözəl. Vallahi maşallah, maşallah. Dordan Firuz müəllimin evlatları. Firuz müəllimin evlatları hamımızın əzizi olur. Əli, bəli, maşallah. Vallahi. Hansı gənc xanəndələr varsa efrə dəvət edirsən, mütləq orada Abbasla əldə olmalıdır. Mən Firuz müəllimin... Hə, yox, yox, doğrudan da sevilirlər Firuz müəllim, maşallah, maşallah. Firuz müəllim elə gözəl tərbiyə verib ki, elə gözəl örnək olub ki, evlatları da elə Firuz müəllimin yolunu davam eləyirlər hər baxımdan. Bir sizi də eşidək, ay Firuz müəllim. Hayır, Aqilin yanında bizə danışmaq çox çətindir. Bugün məndən Aqilin yanında durub danışırsan. Xahiş elə bizi çətin durumda qoruyun. Mən adam muğamları burada çalıramsa, böyük şeydir. Yadımdan çıxmır bu hissələr, zatlar, şöbələr. Aqil hələ şeir qəzəldən deyir ki, doğru həqiqətən. Firuz, sən təvazökarlıq edirsən doğrudan, Allah əmir verir. O insanda gözəl xüsusiyyətdir. Bəli. Amma əslində qalsa sən özün indi sənətin elə öyr səviyyəsindəsən ki, sənin hələ bir ağız dolusu danışmağa ixtiyarın çatır. Sonra həm bir ahsaqqal kimi, həm bir sənət axsaqqalı kimi cavanlar da sənə qulaq asmalıdırlar, öyrənməlidirlər. Bütün Azərbaycan sənin sənətini sevir.
Firuz mənim hər zaman mən diqqət edirəm sənətinlə sözünü çatdırır. Tamaşaçılara infasından çatdırır. İsmail mənim sizdə necə davamçı var? Yəni bu sənətin kamança sənətinin və yaxud hələli yoxdur amma ki yəqin ki olar da. 7 dənə adam var. Ay maşallah. Biri gələk kanat falan olar. İnşallah. Davam edər bu sənətin. Allah sağlasın. Firuz müəllim mənim. Firuz müəllimin tək əliyin ağabası yox. Bütün tarçalanlara, musiqiçilərə böyük bir köməyi var bugünkü gün. Allah sizə də can sağlığı. Çox sağ olun, var olun. Nazilə xanım, biz şiir eşidək sizdən. Soruş nədən qorxuram? Deyim necə qorxuram? Mən ağladığım zaman sən gülüncə qorxuram. İtirmək qorxusunu itirmiş insanları məsum körpələr kimi şən görüncə qorxuram. Yaşı 70 qocanı itirmək qorxusu var. Qar toplayıb yay günü gətirmək qorxusu var. Xəstəlik imtahandır. Nə axtarsa tapardı bugün naçar gəzənlər. Şirin dilə aldanıb dərdə düçar gəzənlər. Ellərin ocağında ömrünü kül eləyib, cibini eşəliyir, evsiz açar gəzənlər. Evi məhbəs. Zindandır. Ağ günə çıxanların əzabı yada düşmür. Qəddarların canına bəs niyə qada düşmür. Hamıya süfrə açan bugün yalavac gəzir. Odla oynayan kəsin qazanı oda düşmür. Bu da ayrı qazandı. Nə var ki boş-boşuna gürlamağa, ötməyə? Hər kişidə ürək var dost dadına yetməyə. Misal üçün yoxla bir beş dostunu bu axşam. Görüm nə ilə gələr sənə kömək etməyə. Səxa özü imkandır. Ay mənə can deyənlər. Hiləniz nə şirindi? Mənə zəhər yedirən həyat sizə şirindi? Düz deyəndə deyirlər şir ürəyi yemisən. Şir olmaqdan utanır meşələrdə şirindi. Necə gülünc dövrandı? Hərəsinin öz ətri, hər güldən lala olmaz. Nazilə'yə dost desəm başına bəla olmaz. Mən açı bağardıram, sən üstünü bağlama. Ay Malakeş bir dayan, bu boyda mala olmaz. Divar həmin olsa da, üzü çoxdan suvandı. Üzü çoxdan suvandı. Əvvəlcə sən mənə sevməyi öyrətdin. Əvvəlcə sən mənə sevməyi öyrətdin. Öyrətmək bilirsən, unutmaq öyrət. Mən səni Gülürsən
gözəl gülürsən, gülməyən nə var? Bu dərdin əlacım, bilməyən nə var? Ölmək asan işdir. Tamam neşesi divan elikdedir. Eşkin tamam neşesi divan elikdedir. Meyhanenin melaheti mestan elikdedir. Cahiller ile arifin olmaz alakası. Cahiller ile arifin olmaz əlaqəsi, hal əhlinin təkamülü fərzanəlikdədir. Yetməz vəfası, yetməz vəfası, axirə namərd olanların. Yetməz vəfası axirə namərd olanların, şəxsin bütün dəyanəti mərdanəlikdədir. Ay aman Ləli Ləlin xəyali könlümə dolsa əcəb deyil, gizlin xəzinənin çoxu viranəlikdədir. Vahid əgərçi, vahid əgərçi sənətə qiymət verirsə xəlq, şeirin də qədri qiyməti dürdanəlikdədir. Əzzinə milim yanır, su yoxdur gülüm yanır, dinləyəndə ürəyim, dinəndə dilim yanır. Əzinəm beşi qara, bu gençmə keşi qara, dünya ki on günlükdür, beşi ağ, beşi qara. İçimde bir
qara sevda ulaşır. İçimdə bir qara sevda ulaşır. Gecə gözü dan yeri ilə dalaşır. Göy üzündə bircə ulduz alışır. Közü mənim ürəyimin başında. Ahıl yaşda səfil salxaq olanın, əziz bilin siz başına dolanın. Gözlərimdən ümid dərən oğlanın, sözü mənim ürəyimin başında. Heykəl nədir? Heykəl nədir daş oyandan soruşum. Yüküm nədir daşıyandan soruşum. Sevgi nədir yaşayandan soruşun. Özü mənim ürəyimin başında. Çoxa qayıl deyiləm, aza qayıl deyiləm. Siz gedin yarım gəlsin, sizə qayıl deyiləm. Mən bu kətli deyiləm, dili bətli deyiləm. Yarım bağrım başına, görün dərtli deyiləm. Dertli değil ha. Ay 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 fezayı eşkidem. Fezayı eşkidem diyenler kim nevalar var. Ne tüm bessen eşitmezsen ne sestir bu geder gelmez. Geder gelmez dedi fide. Fəsli bahar idi, kesirdim laləzar idi. Fəsli bahar idi, kesirdim laləzar idi. Xoş sot ilə yoxurdum, eşitdim həzar idi. Həzar bülbülə deyir, bülbül deməkdir. Bülbül, sənin də var məgər aləmdə bir qəmin. Gördüm, o da şikayet edir rüzgar deyin. Gelen delibin halini seyreyle yolda sen. Zalim felek hemişe ayrı salır yar yar deyin. Ay dadı bir deyin. Uşan bakışlara heyran olmuşam. Ey de
sensiz gelmeni yollayan gözeye seni küstürmüşem peşman olmuşam. Ey dişsiz gelmeni yollayan gözeye seni küstürmüşem peşman olmuşam. Ayrılık amandır en nice gözüm. Kapımıza kadar derdelerim olsun. Kınayan olmasa senin dalınca kapımıza kadar derdelerim olsun. Kınayan olmasa senin dalınca kapımıza kadar derdelerim olsun. Kınayan olmasa senin dalınca kapımıza kadar. Ay çok sağ olun belə deyə söz sözü çəkdi. Oradan da ifa ifanı bir-birini tamamladı. Mən də biraz həddim açdım. Yox, evi yox. Elə alındı ki, yəni doğrudan da bir-birindən deyək tutuşdu, alındı o şeirlər. Çox sağ olun. Hər birinizə təşəkkür edirik ki, bu günləri bizimlə bir yerdə bağ havasında çalışdıq ki, tamaşaçılara gözəl ifalar təqdim edək. Aqim müəllim, təşəkkür edirəm. İsmail müəllim, Firuz müəllim, Hüseyin. Nisbət, çox sağ ol. Nazilə xanım, var olun, çox sağ olun. Yaxşı ki, varsınız. Sizi kimi dəyərli insanlar var ki, biz də tamaşaçılara sizləri təqdim edə bilirik. Çünki sizin hər bir sözünüz, hər bir söhbətiniz, hər biri çox vacib sözlər, söhbətlərdir ki, anı gələndə, zamanı gələndə, məqamı gələndə biz də onları təqdim etməyə çalışırıq. Doğrudan da biz belə dəyərli sənətkarlardan bəhrələnməliyik, istər ifalarından, istər sözlərindən, söhbətlərindən, qəzəllərindən. Doğrudan mütaliyə heç vaxt gec deyil, hər zaman bax biz də. Vaxtımız olanda, zamanımız olanda o kitabları açaq. Heç olmasa biraz biz də mütaliyə eləyək, o qəzəllərdən oxuyaq, o gözəl sözlərdən oxuyaq. Amma tək oxumayaq da, özümüzə bir dərs götürək. Bəli. Dəyərli tamaşaçılar, çox sağ olun, var olun ki, hər həftənin sonu bizi izləyirsiniz. Biz də çalışırıq ki, öz bağımızda sizin üçün bir bağ havası, abu havası yaradaq. Bugün biz onu yarada bildiksə, nə xoş bizə. Bir-birimizin qədrini bilək, doğmalarımızın, əzizlərimizin mütləq. Çünki onlar bizə lazımdılar. Sağ olun.